Sevimli Novruz bayramı ənənəvi olaraq ölkəmizin bütün güşələrində olduğu kimi paytaxtımız Bakı şəhərində də geniş qeyd edilir. Bununla əlaqədar paytaxtın bütün rayonlarında bayram şənlikləri və konsert proqramları təşkil edib. Bu şənliklər öz kütləliliyi ilə də seçilib. Ənənəvi bayram tədbirləri Bakı şəhərinin Xətai və Yasamal rayonlarında Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Bizim Həyət layihəsi çərçivəsində yaradılan məhəllələrdə qeyd edilib. Məhəllə sakinləri, ağsaqqallar, şəhid ailələrinin üzvləri, qazilər bayramı yüksək sevinç hissi ilə qeyd ediblər. Bayramda Novruz atributları, milli mətbəximizin və geyimlərimizin nümunələri nümayiş etdirilib. Müğənnilər müxtəlif mahnılar səsləndirib, Kosa, Keçəl və Bahar qızı toplaşanları şənləndirib və bayram tonqalının ətrafında sakinlərlə birgə rəqs ediblər. Birlikdə deməli bizim Novruz tonqalımızı yandır görüm Kosa. Biraz Bugün bu Novruz bayramının bizim bu körpələri, bu millətin, cəmaatımız, Azərbaycan xalqının yüzündəki olan sevinç heç vaxt əksik olmasın. Allah prezidentimizə uzun ömür versin ki, bugün bu sevinci bizə yaşadır. Bax, bu körpələr bizim gələcəyimizdir. Onların sevinci nəyə desəm dəyər. Bugün sevinirik. Bizim milli adət bayramımızdır, Novruz bayramımızdır. Həmişə xalqımızın üzərindən bu bayramlar əksik olmasın, sevinclər əksik olmasın. Həmişə bayrağımız yüksəkliklərdə olsun. Bugün burada nağıl səhnələşdirdik. Mən burada nağıl oxuyan nənə obrazındayam. Biz birliyimizdə hər gün əmanətlərimiz iftar süfrələrində bu nağılları canlandırırdıq. Bugün də burada canlandırırıq. Məqsədimiz sakinlərə milli mənəvi dəyərlərimizi aşılamaq, birliyin nəticəsi nədir, onu göstərmək istəyirik. Ümid edirəm ki, inşallah bugün hər kəs çox əylənər, eyni zamanda biz də məqsədimizə çatarıq və dəyərlərimizi ötürə bilərik. Qeyd edilməlidir ki, son illərdə paytaxtda 400-ə yaxın abadlaşdırılmış həyətlər yaradılaraq sakinlərin istifadəsinə verilib. Burada sakinlərin istirahəti üçün hər cür şərait yaradılıb. Novruz ərəfəsində abad məhəllələr bayram sayağı bəzədilib, səməni, Novruz şirniyyatları olan süfrələr açılıb, bayram ab-havası yaradılıb. Cabir Məmməd, Murad Adiloğlu, Səs TV.